Facebook'daki yazınıza da baxdım, orada Ramiz Mehdiyevin çıxarılmasının müxalifətin də işinə yarayacağını yazmışsınız. İndi mən bu sualı belə səsləndirirəm, bəziləri bir qədər yanlış anlayıb, müxalifətə qarşı repressiyaların ideya və ilham vericisinin yalnız Ramiz Mehdiyev olduğu qənaətini də çıxara bilərlər. Amma məsələ bunda deyil, hər halda məncə, bilmirəm, həmin yazını mən oxuyum, yoxsa prinsipcə özünüz... İcazə verin, özüm izah edeyim, Əlmət bəy. Buyurun. Bilirsiniz, əvvəla mən biraz təkrar olacaq, vurğulayım ki, repressiyalarında, işkəncələrin də başında mənim inancıma görə İlham Əliyevin özü durur açığı. Amma Ramiz Mehdiyev də bu ölkədə həmin o mühafizəkar, repressiv siyasətin əsas ideoloq və icraçılarından biri. Birinci buna görə müxalifətə sərf edir ki, hər halda Heydər Əliyevin bu avtoritar, repressiv idarə etmə məktəbinin ən belə deyək, tanınmış simalarından biri olan inzibati dövlət aparatını xalqın və müxalifətin əleyhinə işlədən əsas simalardan biri dövlət səlahiyyətlərini itirir. Bu, əlbəttə ki, müxalifətin xeyrinə, birinci bu faktora görə. İkincisi və daha vacibi. Uzun müddətdir ki, İlham Əliyev özü şəxsən xaricilərə, diplomatlara bu fikri verir. Mənə bu beynəlxalq dairələrdən çatır. Onlarla söhbətlərdə onlara belə təəssürat yaradır ki, o ölkədə hansısa dərin islahatlar eləmək istəyir, amma işarə olunur ki, hansısa müfik mühafizəkar qüvvələr, orada da işarələrlə izah olunur ki, söhbət Ramiz Mehdiyevdə rəhbərlik elədiyi qruplaşmadan gedir. Onlar bu islahatlara mani olurlar. Daxildə isə o işi Azərbaycan hökumətinin müxalifətdə və vətəndaş cəmiyyətindəki uzantılar ki var, özlərini belə heç kimdə bəyənmədən müxalifətçi filan deyirlər, amma hökumətlə müəyyən mənalarda maraqları və taliyyələri kəsişir. O adamlar mütəmadi olaraq orada-burada bu təbliğat aparırlar ki, məhz Ramiz Mehdiyev və onun qruplaşması İlham Əliyevin islahatlarına mani olur. Bax, indi bu bəhanə kəsildi. Bax, bizə ən çox xoş olan budur ki, indi bu bəhanə yoxdur. İlham Əliyev nə deyəcək? Kim mani olur ona? Bəlkə indi durub deyəcək ki, birinci vitse-prezident mani olur onun islahatlarına. Ya da Mikail Cabbarov. Artıq onun islahatlarına. Necə? Ya da Mikail Cabbarov. Bəli, artıq bu argumenti İlham Əliyev itirir. Mən ona görə dedim ki, əslində, İlham Əliyev niyə görə Ramiz Mehdiyev faktorundan belə gec imtina elədi? Əslində, çoxdandan yetişmişdi bu qadr dəyişikliyi məsələsi. Özü də barışmışdı talihi ilə. Yaşlı adamdır. Ramiz Mehdiyev xeyli müddətdir ki, mənə elə gəlir ki, barışmışdı talihi ilə ki, artıq o getməlidir hakimiyyətdən. Niyə bu qədər uzun müddətə onu İlham Əliyev saxladı? O günah keçisi deyilən bir şey var. Onun kiminsə üzərinə hər şeyi yükləmək. Ramiz Mehdiyev əlbəttə ki, İlham Əliyev qədər bəlkə ondan da artıq repressiv düşüncəli adamdır. Bununla onu demək istəmirəm ki, ona böhtan atırlar. O da o fikirdədir. Amma ona görə deyil bu repressiyalar. Bu repressiyalar ilk növbədə İlham Əliyevin belə düşündüyünə görədir. Və biz bunu görəcəyik. Əgər həvəsi varsa, İlham Əliyev məni yalanlasın. Ramiz Mehdiyev işdən çıxarılan kimi ardıcıl fərmanlar versin, məhbusları azad eləsin, məhkəmə islahatına başlasın, seçki islahatına başlasın, ölkədə normal iqtidar-müxalifət münasibətləri, qanun nailiyi, bütün bu islahatları eləsin, eyb yox. Mən də deyərəm ki, mən o zaman düzgün qiymətləndirməmişdim, etiraf eləyərəm. Amma mən bilirəm axı belə olmayacaq. Mən bilirəm axı ölkədəki bütün bu repressiv siyasətin arxasında şəxsən İlham Əliyevin iradəsi durur və indi Ramiz Mehdiyevin bu vitrindən götürülməsi onun manevr imkanlarını aradan qaldırır. İndən belə İlham Əliyev şəxsən və tək başına məsuliyyət daşıyacaq bütün bu yaratmaz siyasətin ağır nəticələrinə görə. Bu mənada mən deyirəm ki, Ramiz Mehdiyevin işdən çıxarılmağı həm də müxalifətin xeyrinədir. Çünki müxalifətin mübarizə apardığı hökumətin başçısının manevr imkanları, ictimai rəyi manipulyasiya imkanları azaldı. Bax, fikrimi izah edə bildim mi, əziz həmvətənlər və hörmətli Qənimət bəy? Bunu nəzərdə tuturam. Artıq günahını başqalarının üzərinə atıb, özünə alibi yaratmaq imkanları yoxdur. Görürsünüz,
Mən deyəndə bu barədə siz ironik olaraq dediniz ki, bəlkə durub deyəcək ki, Mikhail Zabarov imkan vermir mənə islahatları həyata keçirməyə. Yəni artıq elə bir faktor yoxdur. Ona görə hesab edirəm ki, İlham Əliyev həqiqətlə üzləşəcək, artıq Azərbaycan xalqının qarşısında necə var elə görünəcək, ya bu baskıların təsiri altında özü dəyişmək istiqamətində addımlar atacaq, bunu mən tam da istisna eləmirəm. Biz güclü olsaq, meydanlarda çox güclü olsaq, o xalqın iradəsi ilə tədricən barışar, istəmədən geri çəkilər, müəyyən addımlar atar. Yox, bunları etməyəcəksə, o zaman artıq onun özünü qorumağa və məsuliyyəti başqasının üzərinə atmağa heç bir şansı olmayacaq.